Спонсор Бергайсти. Хүсүси спонсор Айсмед клиникасы. Спонсор тема. Daha çok lezzet, daha çok heyecan, daha çok eğlence için Berkti içmelisin. Sağ ol, Nazan'ın başı. Değilim, ene sevinirim. Sevincimin hattı hüdudun yoktu. Ben ömrümde bir yer özüme köyüne aldım. Bu zeyn vurup sipariş verirler ha. Gelir ya 5 güne, 3 güne. Demek o götürdü İngilizce danış demeyin. Ben ne sen hissedim ki burada düzgün gezmez. Ben İngilizce bilmiyorum. İndi o zakaz verdiğim bu gel. İndi bilmirəm orada mən ne onu demişəm, deməmişəm. Yoxsa dəxlisiz yerə geç demişəm. Neyse bilmirəm. Bir damcı, çox yox. Bir damcı elə bildən böyüdü. Bir damcı, bak. Qolu yaxşıdır. Qolu belədir. Bir uzunluğundan da narazılığım yoxdur. Biraz elə bildim ki, bak çiğinleri baba. Bir damcı baba beli olsaydı yaxşı olur. Eşeğdi dedi. Dedim ki, burada biraz... Neterdi, ümumi neterdi? Ay Meryem, kurban oldum. Kurban oldum, bunu verersen o Çoroğlu'ya oxşayan baca. El onun eyni nedir? Çoroğlu'ya oxşayan baca? Senin o kardeşin var, he? Kırmızı şalvar giyinir, ha? Değil mi? Kırmızı şalvar giyin, o lakırlı oğlan nekkamı giyinir, he? Sen o kardeşin oynadığı basenin kırağında bırakın adı, he? Böyle. Gelsin. Etce bir. Gelsin. Diyelim ki, Süleyta bacım. Nazenin hanım. Nazenin hanım. Aysan. Adımız o kadar genizdi ki, her defa dinem yadımdan çıkıyor. Yadımdan çıxırdı həyatda, ne inəmək olar. Ama deyirəm, çok sağ olun ki bizi çağırdınız bizim başına. Biz de yiyirik, içirik, geçeydi. Deyirəm, hayıftır bana böyle yiyip içmek. Mışı canınız. Çok sağ olun. Adam ne kadar evde paxla yer badımca yer. Paxla yer badımca da öldü mü dayı? Et yaxşı şeydir. Ne olur fəhə paxlıya? Bu kimi yemek pişirirəm, nasıl beğenmirsən? Az paxlanı yiyenler bir nefə. Paxlanı yiyenler iki nefə. İndi arvad incimesin diyenler 3 dəfə. Az her gün paxla yiyerler. Paxlayla uşaq saxlamaq olan. Paxlayla ben 5 kom gezə bilərəm səncə. İndi deyəcəksən ki, ətli yeməklər pişirdən. Yəni, bizə ətli yeməklə lazım. Nədir, bilirəm. Ay kız, bu paxla, tanıyın paxlanı. Baba, bunun buz maşı var. Bunun canım sənə için kiftəsi var. Bunun sosu var. Bunun buğlaması var. Düz demirəm. Düz deyirsən, o kadar. O yeməkləri pişirməyə ət lazımdır. Sən evə ət alıb gətirirsən ki, mamam da pişsin onu, yıxsın qazana, töksün qabağımıza yiyək. Düz deyirdin, ha? Dedim bundan şunu. Ay, inkişafdan qalmış balaca banan. Bəsdir də. Mən bəyəm evə ət almalıyam. Yoxdur imkan, pulum yoxdur bana, pul yoxdur. Alabilmirəm ət. Bəs sənə Qədir müəllimin qızı niyə almışam?
O boyda pıllı kaynatım var. Sen ona iki tane, üç tane kuzu aldırıp hek attırabilmişsin. Ay Nərbala dayı, niye elə deyirsiniz axı? Atam həmişə ət alır da, deyə aparıb satırsız qonşulara. Ya yaxşı, geçen kızsan, olmadı ki, mən necə? Adam var, eşidən var, aa, min dəfə sənə demişəm. Yaxşı, min dəfə sənə demişəm ki, hər yoldan keçənin yanında evimizin sirrini açma. Ay Nərbala qardaş, burada kim var ki, özümüzük də? Sağ ol da, sağ ol, anadır da, fikir verin. Mən deyəndə siz qızı vəzəvə. Kızım. Kızım, kızım. Ağzından vurmalı, sanki danışma, bana danışma. Düzdür, düzdür. Sen danışanda o senden ne götürsün? Yine boşanmalar buna göre baş verir de. Yaxşı görək. Ne bileyim, buna göre baş verir. Sen onu kızıştırırsan, o da gelip şur evde benim canıma. Düzdür. Onun arkayın olduğu taraf olmazsa, o başın sanım evinde sakin yaşayan, kızıştırmıyorsun. Hani beni inirsin ki o birliklerin sana çoxanır da. Hayatım lan sen ya. Yaxşı görək. Deyirəm, ne yaxşı, ne yaxşı, benim ne yaxşı. Qamaqları cemaatin bir tane problemi olardı, kredit. İndi bu aliment onu keçib, ne yaxşı bizdə ancaq kreditdir, aliment vermirəm. Ay ada, sən nə desən də, deməsən də, mən ömür boyu Melisadan boşanan deyiləm. Ömrümün axırınaca. Afərin aşkım, halaldır sənə, bax belə. Ay, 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 bir dön. Utanmırsan qaynatanın qaynananın yanında, afərin aşkım nədir? Bu aşkım sözü də təzə düşüb moda, aşkım. Satan satana aşkım, aşkım. Neyse de, hadi bir fikir verin. Şamamağın terbiyesini almışsın. Senden ne tüsün çıkar? Senden ne tüsün çıkar? Ama nağardım çoğun. Bana da yok. Ne dağız? Nağardım çoğun ben öyle. Bunu da sözü kurtarımda şamamağın üstüne tüsün. Yapsınız lan, yapsınız. Benim bakayım bu... Gelir mi elim haradan değil? Bu hana gitti bu? Siz oturun. He. Ben gelirim görürüm Qədir haradadır. Yaxşı, onda tez gel, gel. Qədiri getir gelsin bu aynı ondan o da yesin de. Aa, Nərbala kardeş, narahat olma. Lazım olsa yeni sipariş eləyəcək. Fikir ver, gör pul ne yaxşı şey değil mi ha? Deyir ki, lazım olsa birini de alarım. Yoksa ben... İşten çıkandı bize nete kaçıramı ve birden evde yemek kurtarar, mene saklamaz. Bu da demek ki evin kişisi var, evin bölgü var, evin enke bölgü var. Kire! Cemaat, yan deli danışırsan ki, kösağı yemekse saklamırıq. E sen yemeği yesin, gelip burnumuzdan tökersen. Ben sizi görün, ağırım, azından ölüm ben. Kire, kire. Ben mene narahat olmayayım. Özü görsetme, kire. Özü görsetme, özü görsetme. Yemeği ye. Yaxşı, siz bu şeyleydi, ben durum. Gelin görüm, Qədir harada kaldı. Yaxşı, sen canım gün kendilendim. Gelsem seni mənim laf, yığdım mağazanı. Ne olardı o Messi'den olan istedikten biraz da mende olaydı. Nüzenli ben bu şeyde zaten oynamayacağım, bir buralarda bir yerde oynamayacağım. Değerlim kapsa durar. İkinci var atar. Dünyada en hasan iş bala hansıdır en bildir. En hasan iş birisi zardadır. Üzgüçünün yarışmasında spasatel işlemek. Sen orada kime lazımsın? Maşan oraya. Ne olardı ben gidip orada işleyeydim. Aa, bana da Qədir deyin. Bir tane sana söz deyin. Bana Qədir deyin, bana Qədir çıksın. İcazə verim. Bir dənə deyirəm. Çik. Ay, sağ ol. Gör nə deyirəm. Pişim. Qulaq asla. Basana aparacağım Bodrum, Kəmər, Antalya. Dincərək birbirimizdən tanış olaq da. İnsan ayağı deyilmən yerə aparacağım səni. Qədir, kimlə danışırsan? Bacı, narahat olma bacı. Mən hər şeyi həll eləyəcəm, narahat olmayın. Yox, estağfurullah, yox, yox. Eşidirsən məni, kimlə danışırsan? Oldu bacı, oldu, oldu, tamam. Ha, heç sənə danışarıq sonra. Mənə xəyanət eləyirsən sən? Ay qız, nə xəyanət, gic-gic danışma, bir problem var, onun şeyini həll eləyirəm. Nə problemdir ki elə? Kimi de zəng eləyən? Kimi istirahətə gedirsən, hə? Ay, nə istirahət, kimdən gələcəm, ay, bəs Nazan ayıbdır, uşaqsan. Hə, deməli məni boşayırsan, hə? Ay qız, boşanmaq nədir, nə git? Bir sənə söhbətdir, mən istəmərəm ki, kimisən ailəsi bizə görə dağılsın. Başa düşdün? Yəni, istəmərəm də... Yaxşı, görür zəng eləyən kim idi? Deyərəm də, sən niyə... Sonra bir deyinən də deyinən. Ha, yaxşı da əsəbləşmədən Nazan indi... Hissləndirəm, bax hissləndirəm. Bir sək hissləndə özüm dolmuram. Hə? Heçsə də... Deməli, bir xanımdır. Qov danışım da sənə başdan. Neçə ildir? 4 ildir də, hə? 4 ildir deyim, mən Nərbala ilə sevgiliyəm. Qulağımız. İndi Nərbala buna deyib ki, şamanı boşuyuram, gəlib sənə alacam. Hə də, bizim qudamız Nərbala. Hə, sizdən Nərbala var, hə də, o da. İndi mənim də ürəyimi yumşaqlıqdan, məni yığıb ki, bir axsaqqal kimi, sizə böyük hörmətim var, sizə tanıyıram, qohumsuz, mənə kömək elə. Buna bax, mən də bunu əməli başlı bir adam bilirdim. Gözəl göçək arvadını boşayacaq. Yox, gözəl göçəklə razılaşmıram, amma düzdürsən də, lazımdır. Belə şeylər lazımdır. İndi mənə deyir ki, mənim ürəyimi bilmirsən Nazanı. Deyir, mənə kömək elə, xahiş edirəm.
Nə bilim, ya uyandıq elə, ya bu yandıq da. Başa şimdi mən də ona söhbət eləyəcəm da indi. Yaxşı, bunu başa düşdüm. Bəs sən onunla niyə istirahətə gedirsən? Hə? İstirahət edirəm. Dedi ki, mən stresdəyəm, pisən. Nə bilim, xəstəyəm, həkimə gedim. Dedim, gedim, hə, qızım, mən səni göndərim öz pulumla. Sən dincəl, stresini at. Mən də gəlim Nərəvanla söhbət edəyərəm. Qoymaram şamamaya, bax belə haqsızlıq olsun. Gedib hər şeyi danışacağam. Yox, yox, demə. Darıxma, gəl. Gör nə deyirəm, ha, demə də, mən özüm söhbət edəyərəm. Deyəcəm, hər şeyi danışacağam, gəl. Özüm Nərəvanla nə danışacağam da, demə, qarışma. Ənə göz o tikirsən, ye dana. Ye, axşam yedi, heç nə yoxdur yeməyə. Ye, qarnını doyur, ye. Ayşə mama xala, deyirəm, bəs birdən axşam açsaq necə olacaq? Payın atandan fikir ver gəlinəm. Ay, bala, belə bir misal var, deyir ki, gəlin ocağa çəkər. Çək də biraz bizim ocağa. Hayın kız, ustanın üstünde yemek kalır. Neynemek lazımdı? Neynemek? Hayır Antonio, o bilirsen bilmirsen. Neynemek lazımdı? Bunu yığırsan floka, bak bunların hamısı, salatları da. Aparırsan eve, akşam yine acılı hissediyende, keşek koyuruk ocağın üstüne, kızdırıp yiyerek. Aa, bak gördün, dedi dinceldi. Gördün? Hayır kız, yığmak lazımdı, aparmak lazımdı eve. Biraz genayetçil olun, heyiftir de. Qızdıracaq, yeyəcək, qoyacaq, xala deyini gəlsən, gəlsən bir gəl qızdıracaq, yeyəcək, qoyacaq, xala deyini gəlsən, dirəşəcək bununla naxıra kimi. Gəlin ocağa çəkərdə, ana. Ay, bir qırnıq bir ocaqdan götürdə, ana, nəsə. Bəsdir, bəsdir. Götürmə, götürmə. Yaxşı, bəsdir. Xeyri yoxdur. Yaxşı, dəyə, qutar, dəyə, dəyə, dəyə. Hayır, ne gelinler, gelinler, gelin, gelin, gelin. Gelin elimde geldi. He, gelir elimde ne bir horuzdu, yeriş ama. Yeriş ama abi, gel. Seninle dönem, seninle dönem. Beni. Beden nəzərlərinin inkişafı üçün şamama ilə bizi məşqə yazıblar. Deyirəm, benə. Hə, sözü bu diktat, nə demək istəyirsən? Ay, nərə bala? Bəli. Sən belə qədir qiymət bilən olmuşsan, hə? Nə olub ki, Alpatina bacı? Az nəzərin başı, sən belə qudurursan, mənim ərimdə adı ilə müraciət edirsən, nətər səbləşdir deyəməli. Ay, şamama bacı, bilirsən, nə var? Nə var? Sən bilsən, sənin ərin hansı oyunlardan çıxıb, sən də qoşularsan mənə. Hansı oyunlardan çıxmışam ki? İnan olsun, inan olsun, hansı oyunlardan çıxmışam? Nağardır ki. Nağarmışam ki. Nağardır. Süfrədən yemək götürüb ev aparmaq günahdır bacı. Nağardır ki, dedi burada artıqalan şeyləri çıxartma. Ay, nə var, özlüyü təmizliyə çıxartma. Xeyr olsun sənin sevgilin, mənim yoldaşıma zəng eləməlidir, hə? Nə? Kimi? Sənin sevgilin. Şuan, mən özüm danışacaqdan azarım. Hadi yaxşı, nə öldüyün deyəm mən. Sakit ya sən. Yaxşı. Nərbala, nə özüm söhbət eləyəcəm? Min dəfə sənə demişəm ki, stolda nə gördüm, hamısını yemə. Qurtum qurtu, hamısı səndir, nə qatırırıq? Nə olub? Ay, nərə. Nəni? Bu, nə sevgisindən danışır, qurban olsa. Nə deyir bu başı, nağar mısan, nə sevgili? Ha? Nə olmaz? Nə sevgili? Zan səsini verirsən, danış da, başqa vaxt yiyirdin məni. Dillən də, belə sevirsən məni. Danışacam, ey, yolacaqsan, ey, yolacaqsan, bilmirəm, mən nə bilim, qoyanaşdırım, mən nə bilim de, aaa, gəlir mənim, mənim sevgilim var, əgər mənim sevgilim varsa, bəs mənə niyə demirsən? Hə, danışarıq da. Nə danışacaq, nə danışacaqsınız, ha, Qədir müəllim? Nəri, bu yaşdan sonra sən bunu da mənə görsətdin, sən bax bunu da mənə yaşatdın, nəri, sağ sözüm yoxdur, zəlil olasan, nəri. Əməsin, əməsin. Səni görüm, nəri, boğazın elə şişsin ki, bir qurtum su keçməsin boğazından. Səni görüm, belin elə qırılsın, baba, dirəyim var, ha, belin elə qırılsın, ayaq üstə durub bir addım atamayasan, bax burdan ora. Səni görüm, nəri, o təzə tikilən binalar var, ha, bax o elə tikilməmiş, pulunun hamısını verəsən, bina tikilib qutarmamış, yarım çıx qala, pulun hamısı bata, pulun hamısı, o binanı tikəni də tutub salırlar dörməyə, belə qalasan yana-yana necə ki, mən yanıram, tüstülənirəm, nəri, səni görüm, tüstülənəsən, yanasın. Yaxşı da, mən sizə də qutarsam, bunu fikir verir. Başımın onu gətirir. Sizin ailəyə qoşulandan sonra bu da bahalı qarğuşlar eləyib, fikir verir. Kiri, nəri, kiri, bundan sonra mənim düzümü görməyəcəksən, balamazın düzünü görməyəcəksən, vəssalam. Mən sizi qutarıyım, yəyəm, ölürdüm axı elə sözünüz, bana bak, bunun vidna fasonu var, naqqa balığını oxşayır. Mən onun üzünü görsəm nə olacaq, görməsəm nə olacaq. Nəri? Götün, apar. Dədə, sən deməli Qədir atanın bizə gətirdiyi kilo-kilo ətləri satıb, aparıb o birisi sevgilinə yedizdirirsən. Deyirəm axı bu pullar hara yoxa çıxır, hara gedir bu pullar, deyirəm axı. Az yaxşı, nə avtomat, sən bir adam parta-parta-parta-parta-parta-parta, qutar da, yaa, interes nədəm sarı, imkə vermir mən danışamayı, yoxdur arvad, ikinci arvad yoxdur. Nədə, nətər yoxdur, nətər yoxdur, nətər yoxdur, sənin demirin arvad var, deyir ki, sevgilim var. Az, sevgilim məndə ola bilməz. Sevgilim olur, bana belənçik adamlarda, bana pullu adamlarda olur, bana bu sevə bilər. Mənim o kasıb halıma yanaşar, uzaq başı mən ona göz qoya bilərəm, gözüm düşə bilər, o da uzaqdan uzaqa. Dədə, demirləri göz qoymuşsan, deyirlər ki, o boyda balanazın dədəsinin sevgilisi var ayı yerdə. Bunu mən qəbul eləyəmirəm, Balanaz, qulaq asa, birdən sən də o fikirə düşərsən, ha?
Yox, aşkım, yox. Mənim bu böyük ürəyimdə səndən başqasına yer olmayıb, ola da bilməz, ola da bilməz. Sən ürəyin nə boydadır ki bana? Toyuğun pətənəyi boydadır da, sən onu istəsən də ikinci arvadı yerləkdirə bilmərsən. Mümkün deyil, ey o. Elə də danışır ki, sən öləsən, bir laf ürəyimi partladırıq bunları. Hə, məni qatmayın bu söhbətə. Mənə bax, dur gedək araşdıraq, bu aydınlıq gətirək görək. Nə aydınlıq gətirək, nə aydınlıq gətirək? Gedmirəm deyirəm, ay interes adamdır. İkinci arvad hardan çıxdı, ikinci arvad? Heç birinci alıb saxlaya bilmirəm. Hadi söhbət edək. İkinci saxlamağa mənim pulum var. Haa, o rəsxodu var, onun birisi var, bu birisi var. Məri, araya söz qatma, tapacam o qız kimdir. Tapacam onu, bilirsən nə qaracam? Yeri dur burada deyənmirəm. Onu bilirəm, mağaracam. Cavanlığımı vermişəm sənə, nəri? Cavanlığımı. Nəsə qutanə cavanlığımı verib mənə, cavanlığımı. Mən sənə alandırsam bu gün deydim, nəri? Cavanlığın eyni deyil ki, cavanlığı. Məri, vəssalam. Boşuyuram sənə. Makiyajla, zadla düzəltdim də əmələ gəlmədin. Dədə, dədəmsən deyə sənə dinmirəm. Amma mən anamdan süd içmişəm. Mən anama qahmar çıxmasam, onun südü mənim gözümdən fitir-fitir gələr. Sən birincisi camış südü ilə böyümüsən. Yadında dozamış, sonra da onu inə yadına satdılar kalbasa seyxinə. Nəsə gönüm? Nə tövrəm partladır, belə qəşək yeməklər alıb verirdi, məndə belə südüm olurdu, vermirdim. Hə, uşağa nərin, yazdım aşkım. Az nə düşmüşsünüz mənim üstümə, qutarım mən sizə, daha gəl. Aaa, heç mən sənə baxa bilmirəm. Nədir məlim, mənim pulum asılı, bunlara baxa bilərdim. Heç sizə də baxa bilməzdim mən. Yox, heç siz bizə baxa bilməz. Axırı nəsə, dəyindir, bilmirəm. Tapacam! Sən dədənin evi var. Tapacam bir yerim var. Sən dədənin önə gəlib bizdə qalmırdı. Yadında da dədən bizdə qalmağı. Nə olsun? Ömür boyu dədənlə davə eləmişəm ki, ayaq yoluna girəndə tuvalet kağızından istifadə elə. Gigiyenadır, təmizlikdir. Heç vaxt o qədrini bilməyib o kişi. Zato indi bilir. Zato indi tuvalet kağızı var tuvaletində. Güya ki, bu elə dədəsi evində tuvalet kağızı ilə olub. Fəyə tuvaletlərində ağzımı açdırır, süfrə də mənim. Boşuyuram səni, vəssalam. Bilsən nə var? Mənim alimentazada verməyə pulum yoxdur, otur yerində, vəssalam. Ay, Nərbala dayı, sən heç narahat olmayı. Balnazın sənin alimentivə ehtiyacı yoxdur. Papam ölməyib ki. Qızım, sən qarışma. Bu ailə üçün sən qarışma, özümüz söhbət edəyəlim. Qədirçik, yığdım çamadamı, gəldim. Gedirik istirahətə. Bacı, sən mənə kimdəsə səhv salmışsan, Bacı, bacı, niyə? Bəs telefonda mənə pişiyim deyirdin. Pişiyim, pişiyim, aman deyim, pişiyim. Mart ayıcaq qutarı belə bulan özlərin pişiyi kimi istəyirin. Eşli, sənin bununla işin var, sənin sevgilin burada, gedin bundan yapış. Kimin sevgilisi? Nərbaladan. Mənim sevgilim, mənim, mənim sevgilim. Ay, nəri, qurban olun, budur sevgilim. Az yox, nə sevgilim, sevgilim var mənim, sevgiliyə baxır. Bağışda mənim bacı, adın necə oldu? Nara. Nara? Bəli. Nəri, qurban olum sağ, nəri. Bağışda məni bayaqdan ağzımdan çıxan deyirəm sağ, ağır sözlər deyirəm. Mən də sənin yerə olsaydım, arvadımı xəyalət eləyər. Yox, yaxşı, daha da, sən də dəyin. Görsən ki, bu rastlıqlı qızdır, sönqasına zadına bax. Yox, heç mənliyi döyün, ha, yox, yox. Ay qız, sən Nərbalaya görə gəlmişsən bura, düz deyirəm, hə? Yox, ay xanım, Nərbala nə gün dedi ki, fuh, mən ona görə gəlim. Gördün, ha, gördün. Minnətin olsun, az. Qədir, demək sən mənə yalan danışmısan? Bu qız sənə görə gəlib bura. Nazən, evdə söhbət edəyərikdə rahat başda alaram sənə, narahat olmadan. Yaxşı, indi mən hər şeyi başa düşdüm. Dur, düş qabağıma. Nazanın, eşlisən, gör nə deyirəm? Gör, bir dənə mənə qulaq asla. Hara getdi bu? Cəhənnəmə, mənə bilim, hara getdi, yeri də. Gəldi! Gəldi. Qızda sıfata bax. Əçərəyizi gəl. Nərbala, nətərsən? Anaş, anaş, gədir mənim, xoş gəlmişsən, xoş gəlmişsən. Gəl görüm, gəl görüm, nətərsən, nə var? Gədir mənim, geçşək bu dəqə samovar qaynayıb. Dəqə də bir dəsəsin çay dəmliyim, pür rəngi. Dodaqları uçuqlasın, hissidən qaynardan. Sən düzəlmədin də, sən nə hər şey tərsinə gedirik? Niyə? Ay, yayda mənə qaynar çay təkif verirsən. Nə bilim, qışda da soyuq nəsə. Yaxşı, bu nə də? Ay, gədir mənim, neyim, kəsim adamam də. Hər mövsümə uyğunlaşa bilmirəm. İndi bir dəqə çayım var, limonum yoxdur. Dizələr, dizələr. Çay demirsən? Bəl. Dey gələ, bax, aysdi. Bax, beri qaysdi. Soyuq çay. Hə, bundan işdə. Doğrudan işdə. İki dəyə gətmişəm, biri də sənə. Ver mənə. Hə, özü buna bax, mango. Mango olay. O nə nədir? Ananasdır. Bunu ver mənə, onu mənə. Gələ. Bəh, bəh, bəh. Getdi, getdi. Yayın cır hazırında mənə deyir ki, qaynar çay. Sərin beşə işdə. Bəh, bəh, buna bax, buna bax. Hədir mənim, buna mı qəşəng oldu? Yəpsir, ver bax, bir qəşəngindədir. Qəşətdir, qəşətdir. Buz kimi sən, vururum bə
Qılay? Hə, Mahirə, bişirirsən sən. Alın Mahirə, alın gizlə. Neyi sənə burada? Şirin, mən burada dayanacağım. Mən burdan Aysimedin qabağından bu yeşəm şimdi qalanı heç yerə gedəsi deyiləm. Əssalam. Bunu bildim də, mən sual verirəm ki, burada niyə dayanmısan, nə olur? Şirin, mən həkiməm də düzdür. Gör neçə ildir mən uzmanam. Belə də hə. Mən gəlmişəm Aysimedən maraqlanam ki, nətər olur burada analiz verəndə cavablar düz çıxır. Mənim klinikanda analiz verəndə hamısı səhv çıxır. Sən gitsən. Sən başı xarabsan, Aysimed özü bilirsən. Birincisi Aysimedin həkimləri çox savadlıdır. Onların savadının yarısının yarısı yoxdur ya səndə. İkincisi ASMT-də elə texnologiyalar var ki, ala hə, tip ləvazimatı bilirsən, müasir, day qırığından. Hə. Üçüncüsü də ki, ASMT həftədə 7 gün işləyir də. Doğru, 7 gün, 7 gün oldu. Ala bu xanım nə işləyir? Bu, bu, sən özünü bilən bala. Bəlkə deyəsən, məyə burada işə götürsünlər, nə olar? İşə? Hə. Yox da, sən nə deyir, qırır? Nə nə deyir? Hə, get, get sən bu işinə məşğul. Mən oxumuşam, eləmişəm, əziyyət. Yox, ya bura sən gəl. Mən nəyə? Burada savadlı adam var, burada başqa şeylər var. Bildim, necə mən xələtlə gedib kafir metlaq qururam. Xüsusi sponsor Aysmed Klinikası. Ala qılı. Nə olub ala qırağdan baxıram. Bir iki oturmuşam. Əsəbiyəm, sən can deyən bilmirəm nəyinə tərigim nə qayır. Ala nə olub dayı xətifə deyəm ay gəm də xəsas edeyim onda. Ala yox e. Mehbarə mənə deyir ki, get bazardan xiyar al. Xiyar turşusu bağlamaq istəyirəm yayda qışdır. Mən də gedirəm qardaş, nə xiyar alıram, gəlirəm, götürüb vurur başıma. Deyir o deyil, o deyil. Hədi mən o hardan tapım? Ala, sənin dərdinin dərmanı məndə. Bizim tarla xiyarları. Girirsən Liboy marketə, hamısında var. Başa düşün, bax, keyfiyyəti keyfiyyət. Dadı dad. Ata ağzıma xırfıldadır. Özü bunun qapağına bax. Buna bana bax. Klik klap qapağı. Dinən nədir o? Nədir o? Sən bilməzsən. Dinən nədir o? Nədir o? Zəhərlənməyə qarşı. Başa düşdün, burada zəhərlənmə mümkün deyil olsun. Doğrudan deyirsən. Ala, keyfiyyət pişirdik burada. Bizim tarla xiyar soruşdu. Mənə bu o verməyə, mənim də canım qutası mehbarəndə. Abi deyəcəm mən üz vurma. Salamət. Salam. Ged al. Liboy marketlərdə var. Liboy marketdə var, mənim pulum yox da qalmağa. Mənim olan günümə də, kül olsun mənim olan günümə. Mənimlə ünüstü qutaranlar bu dəqiqə qazan vırır, qaz doldurur. Mən oturmuşam burada klinikanın qabağında, Aysmedin qabağındakı bir adam gələcək, birdən ora girməz, bura çağıraram, bura yanıma, 5-10 manatı mən elə bir ki, o müalicəli o qazanarım. Hani gələn var? Nə qədər gedib maşınların patbiləsində vizitka qoyuram, xeyri yoxdur deyə qardaş, xeyri yoxdur deyə. Günah həm də mənim özümdədir deyə, mən pılı sağa-sola dağıdanam. Bu yığ balışın altına sonra lazımın olar da. Düzdür, adam hə, elə də yığanda xəstəliyi tapır. Biraz zad olursan, narahat olursan, ürək döyüntülənmir, amma nə olsun, puldur da. Bir dənə alıb özümə bu həkim ayonları alıb qoymadım ki, 5 gündən sonra lazımın olar. Bu adicə qan almaq üçün, qan almaq üçün. Həkimə nə lazımdır? O çəkmək üçün nəsə, sonra qanı oradan götürmək üçün o laboratoriyaya qoymasın, laboratoriya lazımdır. Mən zəli ilə qan alıram xəstədən. Hə, zəli çəkdi qanı, saxlayır özündə. Sonra zəlidən o qanı götürəmir, amma zəli diş atır. Nə qayırım, nə tər eləyim görəsən mən, nə qayırım. Dərdimi kimə deyim? Mən gələ, Aysimed klinikasında qəşəng həkimlər var da, savadlı, işini bilən. Kim o klinikanın yanında mənim yanıma gələr? Heç kim. Kim gələcək? Bu gün vurmadan yatdan bir adam gəlmir. Bu işçi də heç olsa biri gəlsin mənə tapsın. Hə, nə olub da, hə, nədir? A kişi, mən səni burada mühafizəyə qoymuşam, yoxsa nəyə qoymuşam, hə? Əşi, təkin mama ilə danışırdım, bəndə telefondur, bəndə narahatdır, anahtdır, deyir, az qalarsan, yemək yemərsən, hə? A kişi, mən sənə tapşırmışam ki, gələnə, gedənə nəzarət elə. Amma sən neynirsən? Kameradan baxıram, bütün günə əlindən telefon yerə düşmür. Olmaz belə. Dedim də, mama ilə danışın, narahatdır ki, az qalaram, yemək yemərəm, dedim də. A kişi, balada uşaqsan sən? Həkim, sən necədir? Mən deyir, hamı bilir də, uşaqlıqdan bu ana qayğısına məhrumam. Başa düşün, olmayıb məndə belə bir şey. Mama suadə seçdiydi. Mənim o ölkə sənin, bu ölkə mənim gəzirdi. İndi pensiyaya çıxıb baxdı var, indi mənə maraqlanır da. Nə danışırsan sən? Nə danışırsan sən? Məyər mən görmürəm ki, sən telefonda əlində kimdənsə razborka sürdürsən. Bax, mən sənə deyirəm. Axırıncı xəbərdarlığımı eləyirəm sənə. Hala. Ya adam kimi işləyirsən, işlə. İşləyə bilmirsən, ərzəni yaz, çıx get. Bəs sizdə olmadı ki belə bu. Yaxşı, həkim, get. Mən sənə dedim sözümü. Salam get, get, get. Yaxşı, danışarıq.
Mintres adam diye. Şirin ne oldu gel bu abrup kütlere tövbe ne arıyorsun? Yaksı da. Sen babşa mənə gidiyorsan ara. TikTok'da da anlatmışam. Neye baksan orada? Sen dedim ki Şirin iki de elve xəstə xüsusə düşəndə. İndi olur da bir iki nəfər. Onları götür gətir mənim yanıma malzı eləyim. Məsələn Davleyni bir dəqiqə moddadır. Dedim bir dəqiqə Davleyni xəstəsi gətir malzı eləyim. Gedib harada turp kimi. Yaxşı adamlar o gətirsən mənim yanıma. Turp kimi ala ala olan Davleysi var idi da. Ala olan Davleysi sən malzından sonra Davleysi qalxdı kəllə çarxı ye. Da güclən saxladıq onları ye. Axı ola bilsən kim idi? Kim? Hə? Onlar adamları idi, hə. Onlar indi Aysmet'de şey, malizə alırlar. Hə. Yaxşı ki, ölümü kim olun be qılıyı. Doğrudan deyirsən. Allah hələ, sən də bəs de fazla. Demirsən onlara nə malı qoz fındığı yiyin, əmək yiyin. Dayı, güzdə ne dayı? Düz eləmişəm, dayı Şirin, belə də ki düz eləmişəm. Qoy, onlar həyatdan zövq alsınlar. Aa, elə şey olar. Allah nə zövq ala, yaxsala, cəmaatı bədbəxt eləmişdir, zövq alsınlar. Aa, Şirin düz deyir səni, səni. Keçən dəfə mən Mehbariyan Davleynisin ölçdüm. Hayır, adamın Şirin. Mən dedi ki, mən balon bağlayıram, sən də xalçayı yu də. Dedim, mən nə olar, yuyum. Dedi, get paraşok al, mən də xəstəyim yox, bir şeyim yox, mənim pulum yoxdur, düzdür. Mən paraşoku nəyinə alım? Birdən yadıma düşdü ki, o vaxtı mənim nənəm bu qazanın yadın dibini bu həyətdən palçıqla götürüb eləyirdi də. Palçığı sürtürdü belə, dəmir setkalar olurdu o vaxtı ya. Ondan, hə. Dedim, elə mən də xalçayı bununla yuyum. Götürdüm lapatkaya, çalı o lapatkaya. Böyle böyle attım bu xalçanın üstüne. Olsun. Xalça oldu teyxe qum. Teyxe qum. Girmişim dizə kimi şirim. Elə bir ki palçıq düzəldirəm. Kərpiz kəsirəm. Bu da bu gördüm əsəbləşdi düşdü mənim üstümə. O vaxt əsəbləşdi. O Davleyni ölçən bunu götürün nətə çıpsa başıma. Onda onun əqrəbləri orada xarab olur. Ala sən deyirəm. Də teymasan ey qızım. Nöhün nöhün. Sən necə həkimsən? Sən Davleyni ölçən işləmir. Elə şey olur. İşləmir də nə olsun Şirin? Alacağam da. İndi pulum yoxdur. Əslində biraz pulum var idi mənim Şirin. Biraz pulum var idi. Mənə dedilər ki, bu it yarışlarının yaxşı pulu var. Bir sağladılar. İt yarışları. Mən də getdim o belə deyənmişəm monitorun qabağında belə baxıram. Oradan da itlər gəlir hamısı arıq arıq. Arıq arıq. Nə gündə? Vay vay. Arıq uzun itdi Şirin. O dedim bunun halı var qaçmağa. Götürdüm əlimdə nə pul var idi. O baxdım bir iki dəqiqə gözlədim gördüm ki, həmişə dovşan birinci çatır. Qabaqda dovşan qaçır, dovşan gedir, dalınca itlər. İtlər ayırsın. Dedim ona bir dəfə baxdım dovşan utdu. İki dəfə baxdım dovşan utdu. Dedim pulu qoymayım elə dovşana. Hə. Əlimdə nə pul var idi? Dedim dovşan birinci çatacaq. Dovşan da getdi birinci çatdı. Ara ya. Sən söyündüyümlə nə tər uçuram Şirin. Fikirləşirəm ki indi buradan çıxım gedim bunu qeyd eləyim də. Hə. Gəldim pul almağa mənə dedilər ki şeydi. O dovşan onsuz da həmişə birinci gəlir də. Ala, sənə dovşan indi o kimə ki pul vermişdim o adama tapa bilmirəm. Qızı sənə loxlayıblar. İndi qulaq as, mən diqqətlə qulaq as. Danış görüm. Mən gör nə etmişəm. Aha. Bu Portuqaliya ilə İtaliya onu oynayırdı. Futbolda da Portuqaliya tərəfi. Bəli. Getdim 100 manat atdım Portuqaliyanın qələbəsinə. Aha. 200 manatdan içiyə. Oyun qurtardı. Hə. 1000 manat qələbədən pul götürdüm. Hə. 2000 manat da neçəsindən. Ala qardaşım işlər gedir. Hə, elə şey olur Ayşirin, həm neçə həm qələbə. Olur da, olur da qara. Hə, olmur, heç elə dediyi deyirsən. Mənə inanmırsan. Hı? Qardaş, xəstə yoxsun. Gəl bura qardaş, gəl bura. Yanımızdan düz keçirsən. Nə tərsiz qardaş, nə tərsiz? Sağ ol, sağ ol. Problem yoxdur ya, içəri girirdiniz. Hə, siz buranın həkimisiniz? Bəli. Buranın həkimiyəm, intihası içəridə millət çoxdur, adam çoxdur. Həm də işsiz də, bürküdür. Dedim elə çöldə burada oturum. Sən fərqi nədir, həkiməm də, müalicə edirəm. Allah, hədə həkimdir, dən sözü bir dinləmişsin. Çöl şəraitində bir dəqiqə sən müalicə edirəm. Harun ağrıyır. Dərdi biri. Həkim, bir sən necədir, mən çox nevin adamam. Başım işləmir mənim, tez-tez nevilərim oyunlu babelə. Neynəmi olar, nə var mənim? O bir dedi, elə nə tərilədün? Qardaş, sən bir söz soruşum, sən növün nəsəbiləksən? Sənin xatırına kim deyir, nə deyir, nə olur? Bana misal üçün, iki dənə söz dalbada dedin mənə, beynim atır. Sizəm həmin adamsam, yerə təpirim onu, ağzına buram təpirim. Qardaş, sən biraz çox oldu sənə üçün, eşiksən, sən bildiyi də səbirsizsən. Biraz astala, suçluyum, biraz özbəla. Hava eşiksən, o mənə kimsə ağıl öyrətmək istəyir ha. Bak həmin adamı sizəm qulaqlarına tutun, divarı mıxlayın. Deyək, Şirin, deyək, Şirin, 5 dəqiqə, çay. Xara beləmə. Şirin, deyək, deyək. Beynim sönür mənim, qalay. Mənə bir dəqiqədən qalay. Eşitsə, ha? Eşitirəm. Sən birinci bax kimi nə söhbət edirsən? Adamın bu tanı. Başa düşdün? Beynim qızışır. İndi mən sənə nəsə söz deyirəm, sənə nəsə öyrədirəm, o sənə xatirbə deyil. Həri, Allah həri. Xatirbə deyil. Qardaşım, sakit ol, Şirinə baş qoşma da. İndi bu da biraz belə filan adam deyil, biraz əsəm fason adam. Eləmə də qorxuram, deyirsən, elinci gəndi qorxuram, xayk eləm. Qardaşım, nə var sənin sən? Qulaq, əlməyində deyil. Qulaq, bu onsuz da əsəbidir, bu da. Bunun elə bir ki, bu ağıl dişi çıxan... Ağıl dişi çıxanda bir şey... Durum da, ayağa durum da. Tələsməm deyil, bunun ağıl dişi çıxanda da böyle çürüyü çıxıb, onda elə tutdum ki, bunun ağılı fəridir. Sən qurban olmasın, əsəbləşmə. Yox, özümdə deyiləm.
Özünə dön. Birdən çaşarsan mənlə əllə qolla danışasan ara. Sındırarım əlini. Başa düşdün? Mən nə deyirəm? Ala mən heç vaxt əllə qolla danışmam. Mən avtobusda gedəndə bu əldən istifadə eləmirəm. Başa düşdün? Gördüm yıxılıram. Şofer edirəm ki, ara biraz asta sür. Başa düşdün? Əldən istifadə eləmirəm. Dil olaraq əli nə edirəm? Mənki dildir. Dinlə, sözümü deyirəm sür. Qardaşım, sən nə vaxt sakitləşirsən? Haçan olur səndə o? Nə qayranda sakitləşirsən? Bir dənə halda olur. Oturanda oğlum quzu balası. Quzu balası? Bəli, oturdum sakitləşirəm. Amma yoxsa qaldım var, qaşınıram. Bilim. O quzu balası olanda məliyib eləyirsən, yoxsa belə? Hə, oğlum, mə... Oturanda? Hə, oturanda sakitləşirəm. O bir də otur, bir də otur. Bir də otur. Bamış atın. Mə... Durdu nəsə başı. Hə, otur, otur, otur. Sən otur, qəyri, sən otur. Dayanmadan da məlumat. Otur, normal söhbət edəyirik. Mənə bax, indi belə otanı səhərə kimi məliyirsən. Yaxşısan deyil. İndi hə, biraz yaxşıyam, saçlandı. Hə. Bir deyə sənin əsəbləri yoxlayacağım mən. Bir hələ alacağım, avadanlıq gəlir, yoldadır. Dubaydan çakacağım ki, hələlik buna. Bir deyə düzüyü qabaq elə biraz. Hələ qılırsan, neyisən, mıx çıxardırsan? Niyə mıx çıxardıram? Mıx çıxardan da o. Şirin, bilə-bilə ki, aynı onlarım yoxdur, hər dəfə cəmatın yanında olmaya deyirsən. Hə, yaxşı, şükür. Belə yaxşı qardaşsan, gir Aysmet klinikasına, burada həkimlər də yaxşıdır, aparatlar da yaxşıdır, burada hər şey müasirdir. Gir orada mənə üçün nə olar, bu təzyiq ölçəndən bir dəyə götürmək üçün, fırrat gətmək üçün, sonra canım səhət üçün, bu ürək yoxlamaq üçün aparat varsa ondan gətir, qan analizi götürmək, bu aynı onlar var, ondan gətir. Aa, mən ürəyi bilsən nəyini yoxlayacağım, bu naşunik şey yoxdur, qulaqsan, şunur, ona. Asan xəstəsən, naşunikdan ürək qulaqsanlar, hə? Bu sabah istəkanla qulaq asarsan ürəyinə. O qulaq asarlar divardan divara qonşu səsinə. Sonra bir də küçü biraz verirlər. Bir də yoxlayım sənin əsəbləri. A! Nə deyirsən? Əsəbi yoxlayıram da. A! Mənim ayağıma dəmir dəydisə, hə. Həmin o dəmir alıb adamın başını vuraram. Başa düşdün? Bildimi qardaş, adam qorxur səndən biraz oynadır da nə olub? Nağara başsan sən. Hə, nağara başam. Başa düşdün, işləmir. İşləmir, gecə. Bildim də. Nə də dərdəmirlə məşğulsan. Ya Şirin, Şirin, nə olar, xahiş edirəm, Şirin. Bir də gir içəri, gör, bir də məhçi şəraiti, o dediklərimi götür gəl. Mən bununla müalicə eləməyəcəm bunu. Ala qılı bir dəqiqə deyən. Sən gəlsən gəldi. Hə, mən gedirəm, siz işi bacarmısınız. Amma xahiş edirəm, qaz yerişi getdə, sən oturanda sən əsəbləşmirsən. Gedirəm, eşsən. Birdən çaşarsan, dalınca danışasan, elmi qaydın. Ala bu gecdi ki, ala. Xəstə də ala bu. Ala qılı bir də, gəl bura. Gəl otur burada. Ay Şirin, gör nə qayırır. Vay, vay. Ala qoyurdu ki, məs... Ala bu gecdi, ala. Otur, gör nə deyirəm. O başın formasından mən tutdum ki, nəsə o fəhər adam deyir. Ala, qabandı mı, nədir ala deyirəm. Şirin, görsən, baba, kül olsun baba, mənim olan günümə. Görsən, baba, asimetrik həkimlər görsən necə qəşəng. Savadlı, bir gəl deyirəm, savadlı bu aparatlardan baş çıxandı, hamısı bilir nə var nə yox. Mən bunlarla işləyəməyəcəm. Bir dəfə mənə nə olar ki, bir dəfə mənə yaxşılıq elə, deyək Şirin. Bayaqdan üç dəfə demirsən, onun yanında heç danışan bilirəm. Gör nə deyirəm? Nə deyirəm? Mən sənə bir dənə şərait yarada bilərəm ki, olayı gətirəndə kameraları söndürə bilərəm ki, heç kim görməsin, başa düşün. Amma tutulsam, mən sənə deyəcəm ki, mən bilmirəm. Sən tutulsam, mən adım çəkməyəcəm. Yox, sən nənə tutma. Sən bir dənə o şəraiti mənə üçün yarad, gör mən nə oyun çıxardıram. Yaxşı, gir içəri, mən də gəlirəm. Gəlim, sən get, mən də gəlirəm. Gel, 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 gelirəm, gelirəm. Nə bilim, valla. Yarıdar görəsən. Ala, harada qaldı ya bu yey, ala, gəl, çıx da. Şirin, gəldim, gəldim, Şirin, gəldim. Buna bak, Şirin, buna bak. Bız kimi deri qalmışam, şaftalılı. Ala, ala, qıda. Sizən? Kameradan baxan gör, ha. Şirin oturub öz işində. Hə. Göndər, ora bıra ki, gedin, əmələ, bunu al, bunu al, başa üstünü tükana. Bildim, sən laf mənə bu cüzə elədin, bu qulluq tulası elədin. Ala, yaxşı, ala. Mənə heç yana gelmamışam, bu. Doğrudan. Sən qarucu. Bilən bilir, bilən bilir. Qılı mənə bax. Hı. Şübi gördün. Hı. Üçüncü otaq. Bilirəm, ama Şirin, gönlə götmüşəm. Qostunduram. Qostunduram, dövrə, ala, bu ayaq. Ala, yaxşı, da qıdı, gizlət, gizlət görən ala. Mən bu üçün götürdüm. Ama baba, buna bax, Şirin, buna bax. Buna bax. Gönlə götmüşəm. Bu nədir, ala? Yaxşı Ayşə. Sağ ol Şirin. Çox minnətdaram. Otur qura bilsən də, hə? Hə, hər şey qaydasında. Bax, top kimiyəm. Hələ bu tərəfdə bilsən? Hər şey qaydasında. Elə? Getdin. Sağ ol. Salamət. Sağ ol, sağ ol Şirin. Ala bu qabanda da bilsən nə problemi var idi. Şirin, mən də çıxım dedim yavaşım. Çox sağ ol hər şeyə görə. Mən də gedim aynonlarımı qoyum sabahdan başlayım işimə. Dayan. Nədir o? Dur ayağa. Nətər yandı? Dur ayağa dur. Mən buram bilsən ki, mühafizəsinə baxıram da, qardaş. Hə, nə olsun? Baxıram, mən buranı yoxlamalıyam. Ay, bir dəqiqə, Şirin. Yox, yox, deyən, deyən. Üzün məydim. Ala, deyən da, deyən. Yoxla deyəndə ki, bunlar da, Şirin. Bu nədir? Hə? Bu buranıdır, qılı. Bu buranındır. Bildim də bu buranıdır. Yox, olmaz, olmaz. Bunlar hamısı buranıdır, sən nə eləmişsən, ala? Bildim, Şirin, mən məyə demədim ki, sənə yaxşılıq eləyəcəm. Bu nəyə yaxşılıq oldu ki? Deyən, ala, bu buranıdır, sən nə danışsan, ala, sonra mənə nə deyərlər? Hə, bax, bu başqa məsələ. Həkim. Halal sənə. Şirinə bax, mənsin, möhkəm ol.
Sağlaşma geldi. Sənə də ayıb olsun. Həkim var olasan, bana həkim mənə dedin ki sən yaxşı axırana dövsən, işləyəmirsən. Gör nə qədər şey tutmuşam, aparırdı. Azı 2000 manatlıq sənə qabağa saldım. Buna bax, ala. Səni zəll olasan. Ala, gör, gör. Zəll olasan. Bir sənə var. Bəli. Getdi. Yox, qardaş. Hay. Gəl, deyimi yıxıb. Hay. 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 Aha, mənə. Niye tek tane oturmuşsan burada? Ne bileyim ya, ay qotaz, böyle interesini darxıram, sıxılıram, bilmem ne mesele deyin, ne olur be? Ay niye, sen dördün hemşe deyin ki, hiç niye fikir vermiyorsun, özü için yaşayın? Ha, ben deyirdim ya, qotaz, ben deyirdim. İndi neyse bilmem de, o özümü geri tapa bilmem, darxıram, bilmem ne mesele deyin, ürəyim sıxılır. Duyan, duyan görüm ha, birden benim kızımı boşaya biliyorsan ha. Ha yok, yok, yok. Ha, yok kızım boşanmak nedir? Yok, evlenmek hazırdır benim indi. Yok, yok. Boşanmak bir üzülüm, evlenmek bir üzülüm. Yok, neyse bile maraqlı tema aktaram ama bilmirəm ne, neyim, ne var? Tema? Ha. Al, bu da sənə tema. Tema? Ha. Ha, sen neyledin, ay qotaz? Ana sen laf düz benim yüreğimden vurdun. Sağ ol, ey. Ay, asıl elə mən istiyen tema değil bu. Ha. Bu fitne fasonuna bak. Adam istiyor ki yapışa bunun belinden. Çeker özüne tərəf. Qucaqlıya bağrına basa. Mənə bak. Temamız var ya düzdür. Əsas deyim mən əhvalım düzəldi. Mən gedim gəzaq qusqalaq nə salım. Sən də o vaxtda kim bu atsız mən gəlirəm. Özü də bax ha hamı sənin canın üçün təzənin təzəsidir bax. Təzədir ha bu ha. O təzənin təzəsi təzə nədir lan? Çıx, o da sən süz mən gəlirəm. Gəl basaq bunu bağrımıza. Gəl. Sponsor tema. Çox ləzzət. Daha çox həyəcan. Daha çox əyləncə üçün Berkti içməlisən. Belə. Gör sənə necə gözəl süfrə açmışam hamı. Ay bir dəqiqə yəni mən başa düşmürəm. Mən yuxudayam. Ata özünü düşdürsən. Hə? Yuxu nədir? Nədir bəs bu? Real həyatdır da. Va, süfrə açmışam sənə. Ay yox, bu belə olamaz da. Ola bu belə mümkün deyil ha. Mən qızdırmam dadım da yoxdur. Yox, deyim ki var. Ay hamı. Hə? Sənə süfrə açmışam. Hə. Ürəyin istədiyin kimi ye iç. Baba, süfrədə əsasmır. Bax. Her şey. Əslində süfrədə hər şey var, baba, hər şey. Baba, sulu yemək var, quru yemək var, göy-göyərti var, pomidor var. Prosa nəsə çatmır. O yoxdur da, o yoxdur. Nə çatmır? İndi Uli, mən indi birin bilirsən, birin bilmirsən deyəcəm. Uy lələ. Ha, va. İndi necə? Uli, tema çatmırdı. Bunu da təşkil elədin. Çox sağ ol. İntası gəl elə, mən tutamıram söhbət ki, sən bu yuxudur da yəqin, hə? Ada gizgiz daş mənə yuxu. Aa, sənin üçün yiyib içməyə düzəltmişəm də hamı. Baba süzürəm. Baba süzürəm. Baba. Ah. Bəh, bəh. İç amma. Mən o. Vuram mən. Belə iş. Diyan. Bəh, bəh. Oy, lələ. Lələ. Səhər səhər ona qəşəng getdi. Yox, bu nə ilə bağlıdır? Şunu nədir şimdi bu? Ürəyim belə istədi hamı. İstədim yiyib səsə. Ye iç. Mən dünən səhərə kimi fikirləşmişəm ki, mən səni niyə belə incidirəm? Sən? Hə də mən səni də. Yəni, icazə vermirəm ki, içəsən. Nə bilim, fikirləşdim belə dedim, qoy hamı həmişə içsin, yesin içsin. Ona görə də bu süfrə sənin üçün də hamı. Ye iç. Uli,
Biz soğuşmağa ayıp olmasın. Sen benimle akıllı dövbe ne vaxt mehriban olmuşsan. Başuşmadım ama. Kuma. Ne vaxt? Kuma sen yoruma salım da. Mən səninlə təzə tanış olmuşdum o vaxtı. 15 il bundan qabaq. Elbi ki, həmən tanış olandan 15 dəqiqə mənə mehriban oldun. Ondan sonra başladın mənə qapbağa. Həm yaxşı da. Mən benim sənə ancaq içki icazə verəndə içməyə elə mehriban oluram. Mən sənə həmişə mehriban olmuşam. Ha, yox, sən belə olmamısan axı. Mənim həmişə atam deyirdi ki, ay bala, apar o bir maraqlan, bunu yoxlatdır. Bəlkə onun bir vaksin vurulmalıdır. Bəlkə ona bir quduzluq vurur. Ada yaxşı. Ayıbdır da bəs vaksin, vaksin. İç amma iç. Ürəyin nə qədər istəyir iç. Bakır kimi ailəmiz var, nə bilim, azdan çoxdan imkanımız var, yaxşı da hər şey. Fikirləşdim ki, hamı nəyə görə yiyib içməsini, benim içən bir dənə hamıdır, hamı içir də. Fikirləşdim ki, hər gün sənə süfrə açım, hər gün də bu belə rahat mənim gözümün qabağında yiyib içəsən. Özüm də sənə yiyib içəcəyəm. İndi 50 vuracaqsan mənə? Adı yaxşı işləmə, ayıbdır, yemək yiyərəm. Vurmaq nədir? Vurmaq ki, sən baxsan bu evdə. Oli! Can. Sən mənə doğrudan icazə versən də yiyib içməyə də. Əlbəttə. Doğrudan mən inana bilmirəm. Mən bu vaxta kimi sənin haqqında belə onda yaxşı fikirləşməmişəm də, düzdür? Ola bilər. İndi baxıram sən nə gözəl adamsan. Düzdür, sifətdən cinə oxşayırsan, amma qəlbin təmizdir. Onu da bilirəm. Bugünkü günü xüsusilə qeyd eləmək lazımdır. Əlbəttə. Gözəl günü ürəyin açıb. Onda mən gedim sən atoya çağırıb. Bax mən it otaqlı qaynatam da. Gəlsin. Elə demə, heç nədir. Sağır kimisən çağırıram, amma mən gəlmişəm. İyi, iç kef elə. Yaxşı, onda çağırım gəlirəm. Yaxşı. Çağır. Yaxşı, onu bir əti də götürüm yolda yeyərəm də. Get çağır. Get, gedirəm. Gəl, buradasan da? Ada, olmadı ki. Gəlirəm. Yeyirəm, yey. Buna bax, buna bax. İçki adı gələndə, içki görəndə gönlənir. İndənə ki, mənə bu belə mehriban olmuyor be. Yaxşı, Hamlet, yaxşı. Mən sənə göstərərəm. Sənə mən bu içkini həsrət qoyum, sən də bax. Xəbərin yox deyə planlar qurmuşam. Mənə qıza yazayım. Mənə mehriban olub. Mənə qıza səs atım. Salam, psixoloq bacı, ulduz deyə danışan səs atıram sizə. Deməli, mən siz dediyiniz kimi elədim. Hamlet'ə süfrə açdım, yoldaşıma. İçkini qoydum qabağa, dedim iç. Ürəyin nə qədər istəsən iç. Mən də nə fikirləşirəm, bu doğrudan içkini tərgizə biləcək belə. Tərgizsin də, tərgizsin, mən nə istəyirəm ki? Mən də başqalarının arvadı kimi istəyirəm ki, bir xanım xatun yaşayım. Ərimi götürüm, burun qoltuğuma. Girin parkda gəzin, marketə girin. Evə bazarlıq edeyim. Dayı hər gələndə buna girin, pivə alım, paxmeni açmaq üçün eləməyim, bunları ye. Mən də insanam da, mən də qadınam da, mən də xoşbəxt olmaq istəyirəm də. Hamı kimi gözəl ailə istəyirəm də. Yazdı deyən. Ulduz bacı salam, səs atan birəm üzüldü say. Deməli, hə, hər gün ona süfrə açın, içkini çoxlu bol eləyin ki, o içkidən iyrənsin. Bununla da o içkini tərgizəcək. Yaxşı bacı, yaxşı, çox sağ olun, çox sağ olun. Nə olsa mən sizə əlaqə saxlayacağım. Geri dönüş eləyəcəm, sağ olun. Bəh, bəh, bəh! Süfrəyə bax, salam qızım, salam. Salam, papa, salam. Qanata, bir dənə bu süfrəyə bax. Baba, bunu deyirdim bana sənə. Bu süfrəni qoyub adam necə başqa yerə getsin? Sağ ol qızım, yox, yox, olmaz getmək. Yox, sən? Günahdır. Günahdır. Çox sağ ol. Can. Sən bu əziyyəti, əməyi mən itirə bilmərəm, deyə çox sağ ol. Nəsə hazırlam sən yeməyə başqa bir şey? Əməvi, əziyyətvi itirib, biz ər-arvadıq, biz sevgiliyə ayıb. Mən gedim axşama yemək bişirəm, siz nuşayın. Kim eləcək, bizə bu bəsləsini də. Burası axşama görünə qarşısan, neyini sən? Merdən, meyvədən, əlvə keçəndən doğra. Ay, Hamlet, ay, sən necə adamsan, ha? Nə olub? Ay, da bundan artıq nə olacaq ki? Ay, kimin ağlına gələr ki, İnstagramda psixoloq adı ilə səhifə açsın? Məsləhət görsün ki, içkini atmaq istəyirsinizsə, çoxlu içki için. Bəli. Oğulsan, oğulam mən. Oğulam. Süzi, ha, mən də rahatsızlıq istəyirəm də, neyinim ya, ay qaynata. Hə, bu sən nə oxşuyur, elə bil ki, bax, özümüz ziblə salıb evlənmişsən. Hə, gedib bir dənə də özümüz ziblə salıb ipoteki ev götürmüşsən. Bax, gəlmişsən evə, arvad sən yiyib içməyə icazə verilir. Ha, bu dərd dörd nədir? Dərd. Hə, böyük dərd deyil bu? Böyük dərd. Ona görə də mən də rahatsızlıq istəyirəm, mən də istəyirəm yiyəm, içəm, filan, bəsməkan. Hə, bunun mənə qarşı elədiyi tragediyadır. Məsələn, oğlan var ki, nə evlənib, nə nişanlanıb. Hələ qızı dünən tanış olub, bağ qızlana. Qıza söz verib ki, bundan sonra nə çəkəcəm, nə içəcəm. Hə, elə şey ola? Ay, yox, Allah bizi elə şeydə saxlasın. Oğlan boyuna qız qoyub, ha, deyib sən belə olmalısan. Sabah oğlanın, dostların içində hörməti olar olmaz. Olmayacaq. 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 İndidən arvadın sözünü oturub duran nə olacaq? Düzdür, arvad sözünü oturmaq əslində idmandır. Sağlamlıdır, oturdur, həkim nə deyib, oturdur, danışdır. Amma da belə oturub durmaq olmur da. Yox, yox, oturur. O görə də ciyərim yanır mənim bu dəqiqə, əllərlə vurmaq istəyir. Mütləq. Öpürəm, ağzımın podiumundan. Bunu vuraq, süz, bir dənə şeir deyəcəm. Canə, sənin şeirindən yoxdur be. Uf, vallahi, vallahi. Bir dənə süz, bir dənə süz. Yaxşı bir dənə şeir gəldi beynimə. De, mütləq. Qaynat abi,
Gör nə deyirəm. Deyir ki, cananı sevsən də canından da çox, sözləri olacaq sənə güllə ox. Hərdən az olasan, hərdən də tox, içkini canana dəyişmə, qardaş. Dəryadır bu. Qulaq as. Canan inciyəcək, dırdır edəcək. Səhv olduğu halda özü gedəcək. Bir tək səni tema sevəcək. İçkini canana dəyişmə, qardaş. Sən canə tərdidin. Gəl, tema sağlığına çək. Getdi, getdi. Sağ ol. Sağ ol. Qotaz, inanırım səni, kəsin də mənə bir dənə bloger yazıb ki, mən olar sənin şeirlərində mən də deyim, biraz tanınım. Ha, dedim, ha, hasaddır şeir demək. Şeir demək üçün gərək, şeir deyən insanın gərək qəlbi o qədər kövrək olsun. Hmm. Şeir yaza bilən insan o qədər qəlbi kövrək olsun. O hər temanı yaxşı yaz bilməlidir, yaxşı yazmalıdır. Elədir. Sən canı üçün. Şeirlə qutardın? Şeirlə qutardın. Ay, şeiri qılqıraq, yeməyimiz qutardı. Ürəyin nə istəyir? Ürəyim? Hə. Çığırtma. Bu dəqiqə sən çığırdın da. Adam, mən niyə çığırdırsan? Hə? Çığırtma istəyir ürəyi. Zarafa deyirəm də. Əvvəl bu zarafatlar lap yaxşı idi. İndi biraz qozalmışam. Ora qaz, bura qaz problemlər yükləyir adamda. Bu dəqiqə çığırtma. Çığırtma. Bu dəqiqə tələs. Əla. Yazıram, ulduza yazıram. Hə, sakit, sakit, sakit. Uli xanı... Qusəsimi yaşayım. Alo, salam. Ulduz xanım, əgər siz istəyirsinizsə oğlan içkini tərk etsin, aha! Stola çığırtma qoyun, arağına vursun. Çox sağ olun. Getdi, getdi. Necə danışdı? Bu qıraqdan baxan deyəcək ki, bunlar niyə belə danışır? Səndən yox, kirvəndən kirvəndən. Qan, sən səs göndərdim də. Qusəsim. Ulduz xanım, əgər siz istəyirsinizsə oğlan içkini tərk etsin, aha! Stola çığırtma qoyun. Çığırtma? Arağına vursun. Çox sağ olun. Duyan, mən bunu apab qabağına çığırtma qoysam, bu vabşi içki nələ çəkməz ki? Neyim, qoy bunu dediyim. Dediyim də, neyim. Qoy hazırlayayım. Pomidorum. Duyan. Hamilət, sənə bir dənə sual verim. Bir dənə? Yox, birinə cavab ver, ikincisinə baxarım. Yaxşı, ver, buyur. Sən mənə de görüm, bu gənclik hara gedir? Gənclik hara gedir? Hə. Elbi ki, Nərimanova qədər gedir, oradan sonra başlayır oranın ərazisi. Hə, metronu demirəm, hə. Bu gənclik, cavanlıq hara gedir? Hə, gənclik hara gedir, gənclik. Nə bilim, o nə üçün soruşsan, nə olub ki mən? Ay, sən canın üçün, mən bu cavanlara, gənclərə baxıram. Hə. Ürəyim ağrıyır, hissənirəm. Sən canın? Özüm ölüm. Niyə? Ay, necə niyə, bax. Dünən minmişəm avtobusa, aha. Evə gəlirəm. Avtobus doludur, oturmağa yer yoxdur. Hə. Bir dənə qəda, bax buracan, saçı töküb. Vay, vay, vay. Oturub, durub mənə yer vermir. Hə. Qulağına da onun aşınıqdır, nədir o zibil ondan takıb. Hə. Özüm vırır görməməsi, güya məni görmür, xəbəri yoxdur. Sən canım. Özüm ölüm. Yox, indi bir şey var da, məsələn, sən indi, bax belə deyim, deyirsən, axsaqqalsan da, hə? Amma sən özünə söndür, məsələn, hörmət qoyan açığı məndən başqa yoxdur, düzdür? Ha. Belə də yəni ha. İndi bir ulduz birsən. Bəli, indi sən Allah belə olanın üstünə getmə də. Yo, baxma, da ağsaqqal şəmkən də çumsa durub yer versən. Yo, elədir. Bax, sən də səhər-səhər şirin çay içib evdən çıxırsan, bu həmin adam da şirin çay yığır evdən çıxır. Sən də gedib axşam kredit zad ödəyirsən, o da axşam aparır kredit ödəyir, telefon ödəyir. Onda borcu xərci var, onda beynində 1000 dəfə fikir var. O sən niyə sən də avtobusa 40 köpük versən, o da avtobusa 40 köpük verir. O sən niyə pulu verməlidir? Ay, mənim pulumu verməsin. Ey, mən ağsaqqalam da dursun yer versin. Elə şey yoxdur. Elə şey yoxdur. Sənin saçın yoxdur, onun saçı var, sən paxıllıq edirsən. Yaxşı da, peşman edirsən adamı. Yaxşı da, bir dənə sən söz. Ondan sonra bir dənə sağlıq deyim vuraq. Hə, yaxşı, sən dansın, yaxşı. Söz ey, söz ey, ay, sağ ol. Həl ol ədən, yaman mı? Sənə gətirmişəm. Çığırtma. Aa, papa hardan bildin? Sən ato bilmirsən, bütün iyiləri tanıyırdı. Sən azı bildin, hə? Sən azı bildin. Sənə mesaj gəlir. Biləm, biləm, nəsə, hə, dayanmadan gəlir, yemin. Kimdir sənə yazan? Ay, biz bir o. Salam, psixoloq bacı, Ulduz deyə danışan, səs atıram sizə. Deməli, mən... Mənim səsim de ki, yenə. Səni yerə soxum. Deməli, sənsən mənim psixoloq adından danışan? Ayız, yox, psixoloq adına danışmıram. Hər bir insan özü-özünün psixoloq olmalıdır. Yəni, o mənada olub. Sənin başı, mənə alladırdın ki, evdə rahat içməyirsin, hə, hamı? Yox, mənə alladın, hamı? Ulduz, qızım deyirəm, bəlkə mən yavaş-yavaş gedim, mənim işim gücüm var, Yox, mən burada tək qoyub, hara gedirsən ki? Baba, sən gedir. Hə, işim, mən də sənə gedirəm. Mənim işim, bundan çox uzun. Yox, xaşır, Uli, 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 qulaq, sən, Uli, bir dək, qulaq, sən düz başa çıxma. Uli, Uli, sən düz başa çıxma. Sən düz başa çıxma. Başladı hekayəmiz, birimiz də görüldü, digərimiz.
hele, onda bizim de var.